Salam olsun izleyen herkese. Gəlin sırada qalan tapşırığımıza baxaq. Gənc fermer eni 1 kilometr, uzunluğu 2 kilometr olan düzbucaqlı şəklində torpaq sahəsinə taxıl əkdi. O, qazancını hesablamağa başladı. Əgər hər hektardan 6 ton taxıl ala bilsəm, sizcə fermer sahədən neçə ton taxıl götürmək fikrində idi? Deməli, fermerin sahəsinin eni nə qədər idi? 1 kilometr, uzunluğu 2 kilometr idi. Onda sahə S bərabərdir 2 vurulsun 1, 2 kvadrat kilometr idi. Fermer isə hər hektardan 6 ton götürmək istəyirdi. Onda 1 hektarımız nə qədərdir? 1 hektarımız 10.000 kvadrat metrdir. İndi görək fermerin taxıl sahəsi neçə kvadrat metrdir? Bunun üçün 2 kvadrat kilometri kvadrat metrə çevirməliyik. Necə çeviririk? 1 kilometrimiz 1000 metrdir. Onda kvadrat kilometrimiz 1000 vurulsun 1000 deməkdir. Deməli, 2-nin yanında olacaq 1000-in yanında 3 sıfır, bir də özünə vuranda olacaq 3 sıfır. Bu eləyəcək kvadrat metr 2 milyon kvadrat metr. Bunu hektara çevirmək üçün isə 10.000-ə bölmək lazımdır. Deməli, yanından 4 sıfırı atacaq. Olacaq bərabərdir 200 hektar. Deməli, fermerin 200 hektar sahəsi var idi. Və hər hektardan da 6 ton istəyirdisə, 200-ü vururuq 6-ya. Düşündüyü 1200 ton imiş. Deməli, cavab olur 1200 ton B. Deməli, ikinci tapşırığımızda deyir ki, bir yeşikdə o birindən 3 dəfə çox alma var. Bu birinci yeşik, bu ikinci yeşik. Bir yeşikdə, yəni birinci yeşikdə olsun. Deməli, bu yeşikdə əgər bir hissə alma varsa, bu yeşikdə 3 dəfə çoxdursa, damanı vururuq 3-ə, yəni 3 hissə alma var. İkinci yeşiyə 12 kilo alma qoyduq. Qoyandan sonra, deməli, ikinci yeşiyə 12 kilo alma qoyduqdan sonra, iki yeşikdə birlikdə 40 kilogram alma oldu. Deməli, cəm 40-dır. Əvvəlcə birinci yeşikdə nə qədər alma varmış? Asan məsələdir. 40-dan çıxırıq 12-ni və bölürük damaların sayına 4-ə bərabərdir. 32, 28-i 4-ə böldük, düşdü 7. Bizdən birinci yeşikdəkini soruşur. 3 vurulsun 7, 21. Cavabımız olur C. Bu məsələdə isə deyir ki, düzbucaqlı şəklində olan, çəkdim düzbucaqlı şəklində, yer parçasının eni uzunluğundan 90 metr kiçikdir. Yəni, əgər en A-dırsa, uzunluq 90 üstə gəl A-dır. Deyir ki, bu yer parçasının ətrafına çəkilmiş çəpərin uzunluğu 380 metr olarsa, onun sahəsini tapın. Çəpər budur da, perimetr deməkdir. Yəni, çəpərin uzunluğu, yəni perimetr bərabərdir 380 metrə. Perimetrdə tərəflərin cəmidir. Deməli, burada da 90 plus A var, burada da A var. Cəmi 4A, bir də 180-dir. Deməli, 380-dən nəyə çıxarıq? 290-ın cəmini. 380 çıxılsın 180 bərabər olur 200-ə. 200-ü isə bölürük A-ların sayına. 200 bölək A bərabərdir 50. Deməli, bu yerin eni 50-dir. Uzunluğu isə neçədir? 140-dır. Bizdən sahəsini tapmağı tələb eləyir. Deməli, 140-ı vuracaq 50-yə. 14, 5-ə 70, yanında 2, 0 kvadrat metr. Deməli, cavabımız olacaq C. Burada isə deyək ki, qaydanı pozan ədədi tapın. Deməli, baxırıq birinci həddə 263. Necə çıxsaq 233 qalar? Çıxılsın 30 bərabərdir 233. İkinci 233 çıxılsın 29 bərabərdir 204. Deməli, bir vahid bir vahid azalma ilə gedir. 204-dən onda çıxmalıyıq 28-i. Görək neçə qalır? 14-dən 8, 6, 9-dan 2, 7, bu da 1. 176 qaldı. Onda 176-dan çıxmalıyıq 27-sini. Görək neçə qalır? 16-dan 7, 9, 6-dan 2, 4, bu da 1. 149 qaldı.
İndi 149-dan çıxmalıyıq. 26-sın. Baxırıq. 9-dan 6, 3. 4-dən 2, 2. Bu da 1. Qalmalı da 123. Amma burada neçədir? 122. Deməli, qaydanı pozan ədəd C-dir.